Ata bir ağacdır, budağı kölgə, yarpağı nəfəsdir. Ata bir ağacdır, çınar ağacı, meyvəsi olmasa da kölgəsi bəsdir. Ata bir dirəkdir, evi, eşiyi, ailəsi, uşağı ona bağlıdır. Elə bir oğuldur ki, övladı üçün sorğusuz, sualsız ölümə gedər. Ata bir günəşdir, ata bir aydır. Baxdıqca adamın qanatlandırır. Ata bir ağacın yarpaqlarıydı. Yarpaq düşər, nəfəs kəsilər.